Selamun aleyküm herkese. Deməli bu Ukrayna'nın istehsal elədiyi Xarkov şəhərinin daha doğrusu inkubatorudur. Universal avtomatik perevarotla 120 yumurtalıq 8 cəmi 3 kilogramdır. Deməli inkubatora yerləşir 80 qaz yumurtası, 100 hündüşka yumurtası, 120 toyuq yumurtası, 100 ördək yumurtası, 370 bildirçin yumurtası. Yani bu inkubatorumuzun avtomat mexanizmidir. Koşular inkubatorun üstünde koyulur. Şimdi hamısını bir çekip göstereceğim. Bizim inkubatör içerisinin pavarot mexanizm nercavetadan hazırlanır. Böyle bu şekilde parabadasını birleştirdiği mexanizm da altında çok basit bir şey, iki tarifası su bu bura alabı olmaca örgünlən bir buradan da deli vasitəsilə böyle koştuk steker vasıtasıyla display takıl şebekeye artık display işledi. Pavarot demeydi. Aşağıda üst bıçak düğmesini basıp saklıyordu. Pavarot demeli hazır kurulu 6 defa sutkada pavarot. Pavarot hazır. Yani avtomatik 4 saatten bir özü mexanizm yumurtaları çevirəcək. Bir de 38 derece hazır kurulu. Yani 38 derece toyuq mütəssüsü yetərlidir. Deməli burada şişə vasitəsilə biz biləcəyik içəridə nəmişlik başlayanda rütubət çox olanda burada başlayacaq parlanma baş verməyə. Parlanma baş verəndə bu sarı probkalar, kırışkaları çıxartmaq vasitəsilə bax belə biz bunu başlayacaq. 4-5 dəqiqədən sonra havalanması baş verəcək. Artıq burada şişə yani display tertemiz olacak. Bundan sonra probkaların kuvvetini aparatla bağlayacağız. Yerine. Bu kadar. Gördüğünüz gibi de burada. Bu çok basit bir şey. Burada karoklandı üzerinde qeyd olunub. Hansı kuşların yumurtasına neyse de maksimum yerleştirmek olur. Burada maksimum. Maksimum toyuq yumurtası 150 tane yazıp 120 tane bəs edir. Maksimum 370 tane bildirçin yumurtası. Maksimum 100 tane ördək yumurtası. Maksimum 100 tane hündüşka yumurtası. Maksimum 80 tane qaz yumurtası. Yani orada çok güman ki çəkil vasitə çəkilə bağlı məsələdir. Çünkü her yumurtanın öz müxtəlif çəkiləri var. Qaz yumurtasının çəkisi ağır olduğu için, çünkü mexanizm ola bilsin ki ağırlığa dözməsin, sıradan çıxsın, ona göre sayıların bu kadar verilir. Deməli inkubator nisa dirjit lampası yoxdur. Heç nə sınmır, heç nə yanmır. Işıq deməli İsti vasitəsilə qızdırılır, işıq vasitəsilə deyil. Sonra çox iqtisadi cəhətdən təhsil ücəsiz və ümr çox etibarlı infrakrasına nagrivatil. Deməli burada göstərəcəm indi sizə. Deməli burada söhbət bundan gedir. Bu nagrivatillərdən gedir. Hansı ki bu ten nagrivatillər vasitə infrakrasına
Bunlar vasitəsilə burada istifadə edir. Yəni çox sadə bir şeydir. Allah Allah'ın xeyrini versin. Buyurun, lazım olsa müraciət edə bilərsiniz. Cəmi 4 ədəd qalıb.